Bildiyiniz kimi bugünkü günkünün ən aktual mövzularından biri odur ki, ölkədə qiymət bahalaşması. Qiymət bahalaşması bir yana, ölkədə ən qlobal problemlərdən biri də odur ki, işsizlik başalıb gedir. Həqiqətən. Mən demək olar ki, 4 aydan artıqdır işləmir. 4 aydan artıqdır işləmir. Ölkədəki vəziyyətdə hamınız bilirsiniz, bu dəqiqə soyuqdur, qar, şaxta, qaz bir tərəfdən, işıq bir tərəfdən, gündəlik tələbat bir tərəfdən. Bunların hamısını nəzərə alanda, demək, ölkə vətəndaşı elə bir vəziyyətdədir ki, yıxıl, öl. Danışırsan, deyirlər, danışma. Çirigirsən, vicdanın yolu vermir. Haqqını tələb edirsən, tutub aparır soğullar içəri. Babam, sən mən niyə görə tutmalısan? Mən durub təxribat aparmıram. Mən durub çevriliş eləmirəm. Mən durub ölkəyə kəllə atmıram. Dövlətə şıllaq atmıram. Mən vətəndaş olaraq dövlətdən nəyi tələb edirəm? Hakimiyyətdən nəyi tələb edirəm? Mən tələb edirəm ki, iş yeri az. Gedi işləyək. Axşam gəlib geri xarabamızın altına, başımızı dolandıraq da, gündə şəhərdə avaraçılıqdan, gündə o çayxanadan 10 adam tutub aparır soğullar içəri. Bu çayxanadan deyirlər ki, oğurluq başalıq gedir, nəşə oğurluq başalıq gedir. Nə qarmalıdır? Bu ölkədə oğurluq olmalıdır ya yox? Narkomaniya olmalıdır ya yox? Sən iş yeri açsan, səhər saat 8-dən axşam saat 8-ə qədər mən işləsəm, saat 8-dən sonra mən evə girsəm, mənim anda fikrim nə ola bilər? Çayımı yiyim, çörəyimi yiyim, yıxılım yatım, bir də tezdən nə işə girim? İnsanlar, ən azıqsa gənclər, cavanlar, işsizlikdən, bekarcılıqdan gedib çayxanalara çıxır. Hakimiyyət özü milləti o yerə gətirib çıxardır ki, gənclər getsinlər, uğurluq eləsinlər, gənclər getsinlər, psikolog üçünlər, tutsunlar, dolusunlar içəri. Sən bu cəmatın balasını niyə pis yola vadar edirsən ki? Sən bu millətə şərait yarat, qoy bu millət işləsin, dolansın. Mənim 37 yaşım var, mənim ağzımda dişim yoxdur. Mən bugünkü gündə dişimi düzəltməyə maddi cəhətlər imkanım yoxdur. Hələ mən çağırıb polis şöbəsində dindirirlər, deyirlər ki, sən hakimiyyətə kəll atırsan. Mən neyirəm hakimiyyətə? Deyirəm, mənim işsizlikdən iş istəyirəm, dövlətdən, hakimiyyətdən mən iş tələb edirəm. Deyir ki, işdə qadın özümü dolandı. Deyirəm, axı, mən iş istəyirəm, iş yoxdur. Sual. Sualıma cavab. İş yoxdur, çıx ölkədən. Mən ölkədən çıxıb gedib Rusiyada, Gürcüstanda, nə bilim, Ankarada, Amerikada işləyib gəlib dolanacam sən. Nəyimə lazımdır mənim Azərbaycan ölkəsi? Neyinirəm mən Azərbaycan? Bir ölkədəki vətəndaşı dolandırmayalar, vətəndaş ağzını atıb haqqını tələb eləyəndə verirlər dubinkanın qabağına, cibinə narkotik qoyarlar, şərriyələr, oğurluqla, nə bilim, nə, ən o alçaq oğraşdığı qoyarlar vətəndaşın belinə basalar içəri. Sən ölkədə haqqını deyə bilmirsənsə, bu ölkədən nə gözləyirsən? Gürcüstanda erməni kimsələrinə pulsuz qaz versən, yaxşı eləyirsən, heç olmasa mən o qazı elə qiymətə verir ki, mən onun pulunu ödəyə bilim. İşığı qaldırmışsan Ceyranın belinə, qazı qaldırmışsan onu kimi. Mən lazımdır Avropa oyunları, mən lazımdır İslam oyunu. İslamçıları tutub doldurmışsan içəri, İslamçıların hamısının evini yıxmışsan, ilahiyyatçıları, dindarları, içəridə çürüdürsən, ölkədə İslam oyunu keçirdirsən. Lazımdır mı bu? Neyindirəm mən bunu? Küvet neftinin pulundan 3 dənə Azərbaycanı saxlayar. Sən Küveytə sponsorluq edib gətirirsən İslam oyunlarında şey edirsən. Oyun çıxarırsan. Oyun çıxartmırsan, dövlətin puludur, basıb yeyirsiniz. Gürcüstan Azərbaycanın 3-də bir hissəsidir. Gürcüstanla Rusiyanın arasında kənd var, Kazvik. Gürcüstan oradan buradan qazı pulundan aldığı halda qış fəsli girdi, qış çıxana qədər həmin kəndin qazını pulsuz təmin edir. Budur. Budur ölkə. Budur, demiş, qasıdarısı var. O bəyənmədiyiniz Gürcüstan
Bu da inkişaf eləmiş analogsuz ölkə. Baxın. Gedək neyniyək? İnsan ölkə hakimiyyət insanı vətəndaşı o dərəcəyə gətirdir ki, insanın beynində 50 cür fikirlər gəlir. Allahın olsun o adamın qarşısını Allah qorxusu kəsir. O ibadət, o din, namaz, Quran kəsir. Yoxsa fikir edirsən ki, asım özümü intihar edeyim, öldürüm. Sonra deyirsən Allaha nə cavab verəcəm. Amma bu hakimiyyət insanları vətəndaşı o yerə gətirib çıxardır ki, sən az qalırsan ki, intihar edəyəsən. Niyə gedək oğurluq eləyək? Gedək banditliyə eləyək? Gedək şərəfsizliyə eləyək? Ölkə məmuru ki, vətəndaşa deyəndən sonra ki, dolana bilmirsən, çıx gedir ölkədən. Neyinirəm mən bu ölkəni? Sabah bir üçün Qarabağda müharibə başlayacaq. Kim gedib vuruşacaq? Kim vuruşacaq? Mən kimlərin əlin avtomatı verib məcburi şəkildə basarsınız deyəcək, getməyəndə də deyərsiniz ki, vətən xaindir. Hansı məmurun balasının biri gəlib vuruşacaq? Mən 93-də 14 yaşım var, 92-93-də. O Qarabağ müharibəsinin hamısı mən gözümlə görə-görə gəlmişəm. Kim vuruşurdu? O vaxtdan ağlım kəsirin deyənə qədər ki, bir dənə məmur, bir dənə dövlət adamının balası əlində avtomat, əlində silah gedib Qarabağda vuruşmuyor. Bugünkü gündə də biz vuruşacaq da. Heç olmasa bizə şərait yarat da, biz ölkədə qırılırıq axı. Biz dolana bilmir ya, bu ölürük. Sən hakimiyyət, bizi o yerə gətirib çıxarmışsan ki, biz üsyan edirik. Səsin çıxardığını da verirsən dubinkanın qabağına, batırıb qırıb. Polisə 800 manat, 1000 manat pul verirsən, çalışsan cəmatın üstündə qırıb. O 800 manatın 1000 manatı yarısını verir, manat görmən səsimi çıxardıram. Görmən dinlənirəm. Mən səndən iş davası eləyirəm, mən səndən dolanışıqımı davasını eləyirəm. Mənim üzərimdə bir belə yük var, bir belə külfət var mənim üzərimdə. Mən neyləməliyəm? Bayraq qaldıraq, keçək Rusiya, Rusiyadan da keçək Ermənistana, bunu istəyirsiniz. Vətəndaşı dilə gətirirsiniz, sonra da tutub dilini kəsirsiniz. Elə nə ki, bu vətəndaş dilə gəlməsin, nə bu vətəndaş danışmasın. O vətəndaşa şərait yarar. Mənim ölkəmin qazının pulu ilə, mənim ölkəmin neftinin pulu ilə, mənim ölkəmin gəlirləri ilə, xarici ölkələrdə nələr eləmişsiniz, nələr eləməmişsiniz. Bakıda 28-də yeraltı Aslayanka var. Hələ mən gördüyümü deyirəm 28-də. Axranadan soruşuram, bura kimindir? Deyir Hacı Balan. Hər etaj gündə 10.000 manat gəlir gətirir. Bir rayon icra başçısının ki, cibinə gündə 20.000 pul girə, bu neynəməlidir? Bu mənə öldüməlidir də. Ya, ölkə prezidentin xəbəri yoxdur. 60-dan çox mənim evimdə məktub var. Mən yazdım, onlar yazdı. 2 dənə pıçaqlanır dəri, götürdülər, makili cibariş verdilər. Nədir, nədir, sən ölkəyə soyuq silah gətmişsən. Şərəs, mən soyuq silah gətmişsəm, sana deyirəm, at qoy qabağıma maddəm, görüm hansı ölkəyə, hansı maddiyə əsasən bu soyuq silahdır. Verim deyim qadın alın, başına dönüm, qələt eləmişəm, qanun qarşısında boynum qızlarınızədir. Məni bıraq çıxım gedim, o pıçaq da sənim olsun. Ma deyirsən, bıçağı neçə almışsan, deyirəm 5.000-ə. Deyir, 5.000-də mal deyirəm. Dəbiyyətdə qanunsuzdur ki, indi pul verəndə qanunsuzdur. Prokurorluqda, baş prokurorluğun içində prokurorluq əməkdaşı ma deyir ki, vətəndaş, reallıq budur, deyir, 5.000-ini verəydin, heç bir gündə də boyacaq. Deyirəm, rüşvət verməliydim, deyir, mənə bilmirsən, hansı ölkədə yaşayırsan. Verməliydim də, verərdim, mümkündə bu problemi yaşamazdın. 2 ildir niyə, dağadaşır. Sən görmürsən, ay prezident, sənin vəzifə başında oturduğun quldurlar, quldur başçılar, quldur dəstəsi xalqına nə zülüm eləyirlər. Yoxsa xəbərin yoxdur. Bu çıxışıma görə, bu danışığıma görə mənim tutasdığınızda gəlin günü səhərdən tutun. Günü səhərdən tutun aparın. Mən lazımdır prezident administrasiyasında Əlfaş oturdu, ya Əli Mərdan oturdu, kim oturur otursun da. Mən nəyəmə lazımdır? Məndə heylə baş var ki, gedəm mən prezident deyiləyəm. Yox. Kim oturur otursun, mən lazımdır ki, mənim güzaranım yaxşı olsun. Mənim dolanışığım yaxşı olsun. Qəndin kilosu 2 manatdır. Kartofun kilosu 1 manatdır. Pesok 12.000. Yav 12.000, gənd 12.000, hansın deyək? Yaxşı deyirdiniz ki, bunların avadanlığı dollarla gəlir, dollar qalxı, ona görə də bu qalxır. Dollar yendi, niyə qiyməti yendimədiniz? İndi avtomatik yenə dollar qalırız. Bəsdir, ne bu millətin başına az oyun açın, bu xalqı az
incidim, bu xalqı az verəm, çat eləyim. Mən bir vətəndaş kimi, rast ki, deyirsiniz ki, azad, süveren dövlətdir, azad, azad vətən ölkədir, süveren ölkədir. Mən də azad, süveren övlətin vətəndaşıyım. Mən də azad söz danışmaq hüququna malikəm. Mən hakimiyyətdən dolanışığımı tələb edirəm. İstəyir, bax, bu günlər gəlsinlər, məni tutsun, aparsınlar, soxsunlar içəri, yenə də dediyimi deyəyəm. Mən dolanışığımı tələb edirəm. Quldurlar, narkomanlar, oğraşlar, şərəfsizlər, hamısı köldədir, X5 sürür, nə bilim, nə sürür. Haqqın tələb edənlər hamısı içərdədir. Yenə vurğuluyuram. İslam oyunu keçirdən ölkə, İslama üstünlük verən ölkə. İslamçıları içəri doldurmaz. Xanım Zəhra məscidini söktürməz. Ağdəbədin Qarakəndində gehenə məscid sökürlər. Yoxsa bunları bilmirsiniz. Xəbəriniz yoxdur, göz yumursunuz. Biz danışacağız, sizin gözünüz açılacaq. Yaxşı da bilirsiniz, hamısını da qəşək bilirsiniz. Bəs incitməyin zamanı.